Saygılı həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Canlı verilişimiz efirdədir. Bakı studiyosundan Sayın Profesör Doktor Fridun bəy Ağasoğlu, eləcə də onun qonağı folklorşünas alim Sayın Qarabəy Namazov. Biz kimik verilişidir və bugünkü verilişimiz bahar bayramı münasibəti ilədir. Yəni, hər günkü verilişdən fərqli olaraq Noruz və yaxud bahar, baharın gəlişi haqqında geniş və ətraflı söhbət olunacaq. Əlbəttə, mən bunu da demək istəyirəm ki, bizim dəyərli soydaşımız Elyaz bəy Yekanlının hazırladığı bir sənədli filmi var. Yəni, sözü Sayın Fridun bəyə verdikdən sonra biz təxminən 40 dəqiqəyə yaxın bir sənədli, maraqlı bir filmdir. Onu da sizə təqdim edəcəyik. Onun da üzərində yəni, söhbət olunacaq. Mən sadəcə adını sizə demək istərdim ki, Oğuz bayramı yoxsa Novruz bayramı? Əvrən yaradılışında şamançılıq və kamçılıq. Yəni, kainatın yaradılışında şamançılıq və yaxud təbliğatçılıq. Yəni, bu bir maraqlı bir sənədli filmidir. Və Sayın yəni, Elyaz bəy Yekanlı özü də buradadır. Yəni, Şikagodadır, bizim stüdyomuzdadır. Sadəcə növbəti verilişlərin birində özü də yəni, televizyon vasitəsilə geniş və ətraflı söhbət eləyəcək. Çünki Elyaz bəyin təqdimatına o qədər də geniş yəni, ehtiyac yoxdur. Çünki bizim çox milli faallarımızdandır. Uzun zaman rejimin zindanında yatan və bir sözlə özü, ailəsi, rejim tərəfindən çox zərər və ziyan çəkən soydaşımızdan biridir ki, hal-hazırda Şikagodadır və biz yəni Sayın Obalı bəylə növbəti verilişdə yəqin ki, bu haqda ətraflı özdə söhbət edəcək. Sayın Fridun bəy, xoş gördük və bir daha Bahar Bayramı münasibəti ilə sizi eləcə də dəyərli qonağınızı təbrik edirik. Mən istərdim ki, sözü sizə verək, buyurun və nə zaman məsləhət görsəniz, həmin bu sənədli filmi də biz efirə verək. Buyurun. Günaydın Cavad bəy. Səni, studiyada olanları, Rauf bəy, bütün soydaşlarımızı bu bahar bayramı ilə, yaz bayramı ilə, yeni il, yeni gün adlanan bayramımızla qutluyuram. Hamısının ovqatı mutlu olsun. Yaşamı xoşbəxt olsun. Bu, üzümüzə gələn yeni il xalqımıza bir azadlıq bəxş eləsin. Deyirlər, bu bayram günü əgər çox insanlar eyni şeyi arzuluyorsa, dua edirlərsə, o mütləq gerçəkləşir. Və mən də əminəm ki, mənə qoşulub Azərbaycan türklərinin azadlığını, bütövlüyünü arzu eləyənlər milyonlarlandır və bu veriliş boyu bu arzunu istəyi biz səsləndirməklə inşallah bu il həmin o azadlığa, müstəqilliyə nail olaq. Bugünkü mənim qonağım geniş təqdimata ehtiyac olmayan bir ziyalı alimlərimizdəndir. Qara mənim qədim dostlarımdandır. Qara Namazov, professor, folklorşünas. Biz əgər yanılmıramsa, bir 30-40 ildir yaxınlıq, həm ailəvi, həm dostluq, həm də insan kimi Qara müəllim çox gözəl bir insandır. Alim kimi gözəl alimdir və müəllim kimi, yəni artıq bir 30 ildən yuxarıdır ki, o auditoriyada dərs deyir. Neçə il? 47 il. Təsəvvür edin, 47 il auditoriyada 65-ci ildən. 65-ci ildən bugünə qədər. Əlbəttə, bu böyük həyat təcrübəsidir. Qara müəllim təkcə folklorla yox, ədəbiyyatla da ciddi məşğul olur. Hətta son zamanlar tarixə aid də kitablar yazır. Ümumiyyətlə, mənim bir fikrim də var. Bir gün ayrıca Qara müəllimi dəvət edib, burada onun yaradıcılığı ilə, onun dünya görüşü ilə, məsələlərə baxışı ilə bağlı söhbət eləyəcək. Amma bugün qutsal günümüz olduğu üçün, milli bayramımız olduğu üçün və mən də bu yaz bayramı ilə bağlı
ayrıca tədqiqatlarım yoxdur ki, mən özüm o sahədə geniş məlumat verim. Ona görə Qara müəllimlə xahiş elədim, bugün mənim qonağım olsun bu əziz gündə və bu milli bayramımız haqqında elə bu günlərdə kitabı çıxıbdı. Deməli, kitabın adı belə gedir. İlyas bayramı 3 peyğəmbər. Hələ bu satışda yoxdur, yəni təzə çıxıbdı. Kitab haqqında da biraz söhbət eləyərik. Burada görünür Qara müəllimin bu bayramın adına və yaxud bayramın özünə, daxili strukturuna öz baxışları var. Nə qədər müxtəlif baxış olsa, əlbəttə o bizim xeyrimizədir. Çünki araşdırmalar nə qədər çox olsa, nə qədər müxtəlif olsa, o həm elmimizin xeyrinədir, həm də millətimizin etnografiyasını, mifik dünya görüşünü öyrənməyə bizə xidmət, kömək eləyir. Qara müəllim, mən biraz uzun danışdım. Sən də soydaşlarımızla bir salamlaş, xoş gəlibsən. Çox sağ olun, mən də öncədən bütün xalqımızı bu İlyas yazla bağlı olduğuna görə bayram münasibətilə təbrik edirəm. Xalqımıza böyük xoşbaxlıq, saadət arzulayıram. Arzu edirəm ki, bizim xalqımız bundan sonra əminamanlıq içərisində yaşasın və hər il bu bayramı təntənə ilə qeyd edəsin. Qara müəllim, bəxs Cavad bəy dedi, biz bəlgəsəl film var. Bəlkə deyirəm, elə əvvəldən o filmə baxaq və ola bilsin ki, o baxacağımız süjetlər, oradakı yorumlar haqqında da danışası olacaq. Belə olmasın ki, biz danışaq, sonra o film göstərirsiniz. Nə olar, qoy göstərsinlər. Bir yerdə baxaq, sonra həm film haqqında, həm də bayramımız haqqında geniş söhbət eləyərik. Cavad bəy, mümkün olsa, filmə baxaq, axırda da o bir saat fasilədən sonra telefonlarımızı açıq qoyarıq. Yəni, İlyas bəy də qoşula bilsə, o da qoşulsun, başqa soydaşlarımız da qoşulub, həm fikirlərini bildirərlər, həm də suallarını verərlər. Olur, təşəkkürlər və əziz həmvətənlər, buyurun bərabər həmin bu sənədli filmi seyredək. Buyurun.
şamanlık, kamcılık bilgəsində əski uyğarlıqlara açılan kapı. Uyğarlığa açılan kapı Azərbaycan. Azərbaycan nə demək? Oğuz ərlərin bayramlığı. Azərbaycan uyğarlığında, Türk yurtlarında yaradılış söyləyişi. Yer, gök, heç bir nəsnə yoxkən, evrən uçsuz bucaqsız sulara kapalmışdı. Tanrı ülgən bu karanlık dünyada durmadan uçuyormuş. Göklərdən gələn bir səs Tanrı ülgənə dənizdən çıxan taşın tutmasını istədi. Göyün buyruğu ilə oturacaq yer bulan Tanrı ülgən artık yaratmış çağı geldi diye düşünerek şöyle dedi. Bir güzel evren istiyorum. Sevinç içinde olsun. En güzel duygular yaransın gerek, en güzel sevgiler dirilsin gerek. Sevdaya tutulan, gönül avlayan, boğulmuş dilekler bağırsın gerek. Su içinde yaşayan ak ana su yüzünde göründü. Tanrılgen şöyle dedi. Hep yaptım oldu, başka bir şey söyleme. Hele yaratırken yaptım olmadı deme. Akana bunları söyledi, görünmez oldu. Tanrılgen'in kulağından bu buyruk hiç gitmedi. Adamoğluna da bu öğüdü iletmekten bıkıp usanmadı.
dünya 6 gündə yaratılmışdı. 7-ci gündə isə Tanrülgən uymuş kalmışdı. Uyandığından neler yarattım diye baktı. Ancak yeryüzünü karanlık almıştı. Tanrı Ülgen şanlı şamanı 40 kam ile yaratmıştı. Tanrı Ülgen denizden çıkan taşı koca şamana göstermişti. Ulu şaman denizden çıkan taşa vardığında deniz kurumuştu. Her yeri kuraklık almıştı. Ulu şaman kıklarıyla kuzey buz denizine doğru yönelmiştiler. Bir olağan üstü yaşam kurmuştular. Koca şaman Tanrı Ülgeden Türklerin yaranmasını istemişti. Türk topluluğu ortaya çıkmıştı. Ulu şaman toplumun içinden erleri seçmişti. Biraz doğaya düzen versinler, düzenli yaşam kursunlar. Ancak alperenler buzlu soyuğun savaşına gitmiştiler. Göç tanrı soyuğun çok artarak kuzey buz denizini buzula kapatmıştı. Sonuçta Türkler ulu şamanın buyruğu ile Altay dağlara göç etmiştiler. Altay dağlar kuraklık olduğu için ulu şaman davulu çalıp göç tanrıya yalvarıp yakarmıştı. Göç tanrı 40 gece içinde çekilmiş sularda kuraklığa uğrayan Hazar denizini yeniden oluşturmuştu. Türkler kayaları ve mağaraları oymaya ve kazmaya başlamıştılar. Yıllar sonrası bir geniş rutluğa yayınlanmıştılar. Orta Asya'nın ayrıca Kafkas dağları kuzeyine ve güney ötesine göç etmiştiler. Türk topluluğu karanlık ve düzensiz doğadan usanıp yorulmuştular. Ulu şaman erlerin içinden bir erdemli kişiyi göç tanrıya tanıttırmıştı. Sevdiğinden dolayı yeryüzüne bir tanrı kızı göndermişti. Tanrı kızı dede Oğuz ile evlenmiş, 3 çocuk olmuştu. Çocuklar kanatlanıp göğe uçup biri güneşi, biri ayı, biri yıldızı oluşturmuştu. Ulu şaman Oğuz oğullarına Günhan, Ayhan, Yıldızhan adını vermişti. Gece gündüz ortaya çıkmıştı. Bulutlar oluşup şimşek çakıp yağmur yağmaya başlamıştı. Yeryüzü sevinmişti. Çeşitli bitkiler ve ağaçlar yaranmıştı. Ormanlar oluşmuştu. Orman sevdiğinden dolayı bir orman kızını şamanın yanına göndermişti. Oğuz ile evlenmiş, 3 çocuğu olmuş. Oğuz'un bu 3 çocuğu yeryüzünde dağı,
denizi, taşı, toprağı oluşturmuştu. Şanlı Şaman Türklere şenlik töreni düzenlemiş, Dede Oğuz'un aracıyla Türkleri mutlu etmiş ve mutlu yaşam içinde barındırmış. Eski Türkler Ulu Şaman'ın göç tanrıyla bağ kurmasına, ayrı ve olağan üstü gücleri kavrayan Şaman'ın yol göstermelerine inanmıştılar. Ulu Şaman kıklarıyla Türklere açık oturum yapmış. Yaşama yön verdiğinde kurallar oluşturmuştu. Gelenek ve görenekleri ortaya çıkartmış. Bilgileri paylaşan, bitkilerin etkisini söyleyen, çalgının erdemini ve yararını anlatan Şanlı Şaman durmadan çözüm yöntemlerini ortaya koymuş. Özellikle karanlığa ışık tutmuş. Doğadan etkilenen ve doğadan bilgisi olan Ulu Şaman dağların başında ve tepeciklerin üstünde otlak ocaklarını kurmasını Türklere önermişti. Ocaklar kurduktan sonra ot ana ateşi yakmış, ocakları yandırmış. Yaşamı ışıklandırmıştı. Söz konusu olan bu Oğuz, Koca Şaman'ın erdemli kamlar dönemine özgüdür. Ancak milattan 200 yıl önceki Oğuz Han, Metehan adıyla ünlü olmuştu, Böyük Hun Hakanlığını oluşturmuştu, söz konusu olan Dede Oğuz ile şimdilik ilgisi yoktur. Buna göre ki, Böyük Hun kurucusu Oğuz Han'ın yaratılış dönemine dek bir sürü Oğuzlar ortaya çıkmıştı. Söz konusu olan Dede Oğuz'dur. Ayrıca binlerce yıl sonra Kağanlık görevine iyelik olan soyundan gelen ve adını taşıyan Metehan'a erdemliğini iletmişti. Şimdi yine biraz yaratılış ve türeyiş söyleyişinden ve öyküsünden söz açacağız. Göç Tanrı inanışında Türkleri bir olağan üstü güç yaratmış. Ancak deyimlerde
söyleyişlerde ve yabancı dillerde çeşitli sözcükler ve adlar ile ortaya çıksa da önemli anlayışı bozula bilmez, hiçbir şey değişmez. Tanrı Ülgen önce ilk şamanı kırk kamlar ile karanlık dünyada yaratmıştı. Ulu şaman bir topluluğun yaranmasını Tanrı Ülgen'den istemiştir. Tanrı Ülgen bu ilk çağların adamlarını yarattığında erlik adını vermişti. Ulu şaman da erlerin topluluğuna Türk adını koymuştu. Yıllar sonra koca şaman erdemli kamlar Türklere başkanlık etsin diye erlerin içerisinden ermiş yiğitleri Oğuz adıyla tanıttırmıştı. Oğuz han da baş buğlarını erlerin içinden seçmişti. Erlerin en korkmazına Alper demişti. Özveride bulunanlarına Alperen söylemiş. Alperenlerin en önemlisi Sakalar dönemine özgüdür. Saka ne demek? Sağ ve diri, yani beşer anlamına gelen bir kavramdır. Sakalar döneminin başbuğu Alper Tunga milattan 700 yıl önce yaşamış kahraman ve çok sevilen bir Saka başbuğudur. Alper Tunga Orta Asya'daki Türk boylarını birleştirerek egemenliği altına almıştı. Daha sonra Kafkas dağlarını aşarak Anadolu, Suriye ve Mısır'ı kapsamıştı. Saka devletini büyütmüştü. Turan ülkesini kurmuştu. İslam ve Fas kaynaklarında Alper Tunga Afrasiyab adıyla anılmaktadır. Orhun yazıtlarında 9 Oğuzlar arasında Alper Tunga adına yuh ve ağıt törenlerinde söz edilmektedir. Divan-ı Lugat-ı Türk'ün yazarı Kaşgarlı Mahmut'a ve Kutatku Bilgi, yani Kutlu Bilic yazarı Ulu Yusuf Has Hacıb'e göre Alper Tunga Turan'ın yılmaz başbuğu olmuştu. Karahanlı Devleti'nin başkanı kendilerine Alper Tunga soyundan geldiklerini inanmıştılar. Saka Türkleri az da olsalar da özlerini ve kimliklerini Alper Tunga'ya adamışlar. Bu değerli Saka başbuğu için bilgiler ve bir de sağu ağıtlar söylenmiş ve yazılar yazılmış. Alper Tunga öldü mü? İşsiz acun kaldı mı? Ödlek özün aldı mı? İndi yürek yırtılır. Ancak bu ağıtların yerini bugün Azerbaycan yurdunda bayatılar almıştı. Bugün bu bayatıları yaz törenlerinde duyup ve işittiniz. Şamanizm ya da kamcılık erken taş dönemine daha geriye dek kanıtlanabilen bir bilim yapısıdır. Ancak dünya bilim adamları şamanlığı Türklerin öz ve orijinal dini ve yaşam yöntemi olarak onaylamışlar. Şamanlığın temelinde insan ve doğanın birliğiyle uyum sağlama dengesi, at bilinç yer alır. Dede Korkut öykülerinden çıkan anlayışlara göre şaman gelenehlerini
Türk boyları korumuş ve koruyacaklar. Özellikle bugün de Azerbaycan geleneh ve görenehlerinde, üstelik şenliklerinde, törenlerinde, toylarında, doğum yapmalarında, Oğuz bayramında, şaman kuralları başka bir biçimde ve toplu yerlerde ve benzeri durumunu korumuş ve yaşatmaktadır. Şamanlıktan bugünkü yaşamımıza yönelik bir sürü gelenekler ve görenekleri açıkçasına görebiliriz. Bugün de Azerbaycan'da suyu, toprağı, odu, ağacı, kutlu saymayı nenelerden, dedelerden, özellikle ağsakkallardan duyup ve eşidebilirsiniz. Ancak ilginizi çeken geçmişten bugüne dilek ağaclarının öyküsünü özellikle yaşamınızda eşittiniz ve gördünüz. Örnek olarak dut ağacı. Tut ağacına boyalı ve çeşitli kumaşlar ve bezler bağlamak, dilekleri dile getirmek, ot yandırıp ot üstünden atlanmakları görebilirsiniz. Ayrıca bugün yalnız Güney Azerbaycan çapında yüzlerce kaleler, Azerbaycan Türkçesinde kalalar vardır. Önceden Türklerin korunacak otları saklamak yeri olmuştu. Şu anda görüntümüzde görebilirsiniz. Şaman geleneğinde bir erlik anadan doğulurken uşağın doğduğu için bir ağaç ekilmesi ve beslenmesi olmuştu. Erlik öldüğünde ağacın altına gömülmesi, sonra kamlar Türk toplumunda ölen adamın 40. gününde atını kestirip yemek şöleni düzenlettirmiştiler. Sonunda atın başını ağacın dalından asıp ağacın altında gömülen adamın toprak yatağının üstüne bir sal taşı koyup ve baş taşı üzerinde ölen adamın ve yaşamına uygun bir özel damga, yontu, damgaları koruyup saklamıştılar. Ancak unutmayalım, Ak Koyunlu ve Kara Koyunlu döneminde Azerbaycan yurtluğunda Kokmaz ve Yiğit Koçakerlerin toprak yataklarının baş taşı yerine taş koçlar ve taş aslanlar kalıntısını ve izini görebilirsiniz. Ancak taş koçlar ve oyma kabarık taşlar Azerbaycan çapında, özellikle Karadağ bölgesinde ve Sabalanın eteğinde yerleşen Meşin, yani Fiyav adlanan bölgede ve Sabalanın eteğinde yerleşen bölgeni size tanıttıracağız. Ancak Meşin'in burazma taşlarından söz açabiliriz. Özellikle Azerbaycan bölgesinin köylerinde kaç yıldan önce bir sürü taş koçlar varmış. Yazıklar olsun ki Fasların olumsuz ve yanlış cinayet siyasetleri ortaya bir gülünç söylenti bıraktı. Bu yandan okuma yazma bilmeyen ve bilgisiz adamlar Fasların olumsuz siyasetlerinin söylentilerine uyarak taş koçların içerisini altın ve kızıl sandıkları için taş koçları kırıp paramparça etmişler. Öte yandan mutlucasına Nahçıvan bölgesinde bu taş koçları Mümine Hatun bahçesinde koruyup ve saklanmaktadır. Ancak bugünkü bilgisiz Fas rejim ve onun ötesinde olan Pehlevi rejimi bu taşların üstüne kapak koymuş. Üstelik Azerbaycan'a özcü olan yapıtları aradan kalkıp ve yitirilmesine istemişler. Bu tarihi konunun üstünün örtülmesini önceden düşünmüştüler. Öte yandan
bu olumsuz siyasetlere karşı gelen Azerbaycanlı yurttaşlarımızı tutsağa saplayıp, çoklarını vurup, döverek işkence etmişler. UNESCO'nun belki de bu taşların kırılmasından bilgisi olmuş olsun. Ancak ne yapacak? Dünyayı korkuya ve teröre saklayan Fars şovinizmen ne demek olur? Konuya dönüş yapalım. Bugünkü çağımızda şaman ve kamcılık geleneği Azerbaycanımızda yaşamaktadır. Özellikle toylarımızdan, düğünlerimizde davul çalınmasını görebilirsiniz. Şamanlıktan kaynaklanan ve günümüze gelen yallı oyunları, halay çekip ayak zıplamaları ve güveç yani güvenç getme oyunları görgü tanığı olabilirsiniz. Şaman anlayışı çalgı çalmalarıyla, yırlamalarıyla Tanrı'ya insanlar ve ruhlar arasında aracılık yapmaktadır. Ancak unutmayalım, Türkçe'de olan bayatlarımız, ağıtlarımız, koşmalarımız ve okşamalarımız duyup ve işitebilirsiniz. Özellikle koşmalarımız ve bayatlarımız duyguları içeren, olağan üstü bir güce yalvaran bir varlıktır. Eski Oğuzlar şaman geleneklerini sürdürmek için davula yandaş olsun diye kopuzu çıkartmışlar. Ancak kamlar yerine ve onların görevlerini, sorumluluğunu bugünkü ozanlar taşımaktadır. Ozanlar yani bugünkü bakşılar ve açıkça söylersek aşıklara vermişler. Ozanlar ister istemez kamlarıyla kin ilgisi kurabilirler. Buna göre ki çoklu aşıklarımız demişler bize okumak vergisi verildi. Ancak bu bir ilginç bir konudur. Doğrultuya giden bir at bilinç yoludur. Aşıklar koca şamanıyla iletişime girebilirler. Bilmeyenler şaşırmasın. Aşıkların söyleyişinde koşmalar, dötlükler, acıklı veya gülünç olayları, besleşmeleri ve bağlamaları, özellikle gözelleme havaları duyup işitebilirsiniz. Yaradılış ve sevgi öykülerini üstelik bir sürü söz dizme, konuşma biçimlerine görgü tanığı olabilirsiniz. Öyküler Türk ulusunun ortak değerleridir. Kurallarımız sevgi tutkusunun anlatmaktadır. Koçaklık, binicilik, savaşçılık yanında güçsüzlere yardımcı olmaktır. Önünde düşüm yananım, yine könlümün mananım. Şamancılık ve kamcılık ne demektir? Evren varlığını, bilgiyi, doğayı, yaratılışı, yaşantıyı, yaşam kurallarını, özellikle olağanüstü gücleri araştıran bir anlayış biçimidir. Ayrıca bir geliş temel bilgidir. Üstelik derin bir felsefedir. Tebrizimin güzelleri, balan koy oynasın Azerbaycan güzelleri. Bugünkü gelişmiş bilim dallarının kaynağıdır. Özellikle kim biliminin psikolojinin at yapısıdır. Bitkilerin etkisini anlatan alızlara, hastalara sağlık veren, bunalıma giren adamları sağaltan ve insanlara şifa veren otaçılar bugün tıp bilimini ortaya koymuşlar. Kamlar ne söylüyor?
Tanrı evren erlik doğa bir bütündür. Gerçekten doğrudur. Bu öğelerin birbiriyle sık ilişkileri vardır. O şanlı şamanın sevgi verbesi, yeryüzün alacak sevim bilgesi. Sevgisiz başarmaz yaşam dizgesi. Sevgimin bilgesi bulunsun gerek. Bu çılgın yüreğim sevgi yaşatsın, şamanın töresi bilgi yaratsın. Türklerin töresi şanlı yarasın, şamanın tüzesi güclensin gerek. Kocaman tanrıdan sevgi istedim, şamanın şanıyla gönül süsledim. Ulu Türk varlığın sözün dinledim. Türkçemiz şanlıdır, övünsün gerek. Sevinç tanrıdır, şaman şanlıdır. Doğa bilgesi sevilsin gerek. Türklerin yaşadığı bölgelerde Oğuz bayramı ile ilgili çeşitli adlandırmalar, ilginç yorumlar vardır. Avrasya'daki Türkçe konuşan ulusların ve Türk boylarının ortak Ergenekon ve Bozkurt öykülerini Oğuz bayramına dengelmesinden söz açabiliriz. Şamancılık geleneğinde tongal kalamak, mangal yapmak ve ot yandırmak törenleri varmış. Şu anda bu töreler Oğuz bayramında ve başka şölenlerde ve şenlik günlerinde yaşamaktadır. Ancak Alev'in odun mutluluk ve uğur getirmesini şanlı şaman anlatmış. Bugün de Azerbaycan Türkleri ot yandırma törenlerine saygıyla yanaşmakta, özellikle ot ananın tanrıyla olmasına inanırlar. Bugün Güney Azerbaycan çapında, üstelik bütün Azerbaycan'da odları koruyup saklamak için yüzlerce kaleler, bir sürü şehirler ve kendiler içinde kaleye benzeri erkiler yapmışlar. Ancak ateş ile birlikte törenlerini ve şenliklerini sürdürsünler diye bu kaleler ayak üstünde dik durmaktadır. Niye Türkler oda saygı göstermişler? Buna göre ki ateş soygun savaşına yetmiş, boranı yenmiş, Türklere bir sıcak yaşam getirmiş. Oğuz bayramı ne demek? Bayram şamanlık kalıntısını sürdürmek. Oğuz bayramı Türklerin şenlik, sevinç paylaşma, birlik, dirlik, ümit, mutluluk, büyük bir özgürlük günü olarak ortaya çıkmış. Büyük Türk ulusun gönlüne sevinç taşıyan kutlu Ergenekon'un anılmasıdır. Türklerin Oğuz bayramı yeni günü ve yıl başlangıcını saygıyla kutlamaktır. Mart'ın 21'i güneş yılın doğuşu ve yaz açarın başlangıcı olmak üzere yeni yıl demektir. Nağme yollar dalgalar, kış dönüp olan bahar, göyden mehebbet yağar bayram akşamlarında, göyden mehebbet yağar bayram akşamlarında. Thank you.
aşık olayım. Başka yar aşık olayım. Her taraf aşık olayım. Başka yar aşık olayım. Köy yere aşık olar bayram akşamlarında. Köy yere aşık olar bayram akşamlarında. Nağme yolar dalgalara. Kış dönüp olar bahar. Nağme yolar dalgalar. Kış dönüp olar bahar. Seyirciler, bir daha salam və gördüyünüz kimi Sayın Elyaz Bey Yekanlının hazırladığı sənədli film idi. Sanıram yəni imkanların yəni məhdud olduğu bir zamanda belə bir filmin ərsiyə gətirilməsi özü çox mühümdür. Və mən əlavə edim ki, mətni səsləndirdi Elyaz Bey Yekanlı özü. Eyni zamanda Anadolu türkçəsində ona görə yəni bu mətn seçilib ki, orada bu təqdimat, yəni Türkiyədə yaşayan, bizim Türkiyədə yaşayan soydaşlarımız üçün nəzərdə tutulub. Onun üçün Türkiyə türkçəsində bu səslənir və fikir versəydiniz, yəni bir qədər də qarışıq, təmiz, yəni türk sözləri və ərəb-fars sözlərindən uzaq, əgər diqqət eləsəydiniz, yəni mətni belə idi. Mən bir daha təşəkkür edirəm bu Elyaz bəyə və Sayın Firidun bəyə. İndi isə sözü sizə verək. Hər halda bu məsələnin uzmanları sizlərsiz. Eləcə də dəyərli qonağımız Qarabəy Namazov. Buyurun, söz sizdədir. Cavad bəy, sən dəqiq müşahidə aparmışsan. Elyaz bəy bu yarım saatlıq, yarım saatlığında çox olan söhbətində cəmi 3 dənə türkçə olmayan söz işlətdi. Təsəvvür eləyin ki, adam 40 dəqiqə danışır, 40 dəqiqə danışır, cəmi 3 dənə başqa söz işlətdir. O sözlər hansıdır? Bir tib sözünü işlətdi, bir şəfa. Ərəsini bircə dəfə. Çünki mən o tekstə işinə fikir verirdim. Bunun özü nəyə göstərir? Onu göstərir ki, yəni biz dilimizdə olan yabancı sözlərsiz də keçinə bilərik. Dilimiz çox zəngindir. Doğru. Ona görə İlyas bəyin bu bəlgəsəl filmi mənə bir dilçi kimi ləzzət elədi ki, o bir dənə də yabancı söz işlətmədi o dediklərimdən xaric. İlyas bəyi yaxşı tanıyıram, gözəl şeirlər yazır. Bu bəlgəsəl filmi üçün də əlinə sağlıq, gözəl hazırlayıbdır. Və yalnız deyək ki, türk mifolojisində, türk dünya baxışında dünyanın yaradılışı, türklərin yaradılışı və Oğuz xan dastanından, Oğuznamələrdən gələn sözlərlə söhbət elədi və gəldi, çıxdı Oğuz bayramına. Amma mən buradan əzmə deyirəm ki, bu bayrama Oğuz adı qoymaq olmaz. Çünki bu bayram təkcə Oğuzların deyil. Bu həm də Qıfçaqların bayramıdır, həm də Uyğurların bayramıdır, bütün türklərin bayramıdır. Biz yəni türklərin bir qisminə Oğuzları arayıb desək ki, bu bayram, milli bayram Oğuz bayramıdır. Onda öbüsü qardaşlarımız incəyər. Məsəl üçün Tatar deyər ki, niyə mənim bayramım deyil, Oğuz bayramıdır. Ona görə belə ad qoyanda biraz götürüb qoy eləmək lazımdır. Əlbəttə, Sayın Firidun bəy, burada bir yəni adda sual işarəsi var. Oğuz bayramı yoxsa Novruz bayramı? Əgər indi o sual işarəsini İlyas bəy təsəvvür eləsin ki, mənə ünvanlayıb, mən də cavabını verirəm. Bəli. O da hesabını götürsün.
İndi elə bugünkü söhbətimiz bu mövzulardadır. Bir daha İlyas bəyi təbrik edirəm və buradan qutluyuram onu. Əslində İlyas bayramıdır. Onun bayramını da qutluyuruq buradan. İnşallah o çox duzlu arkadaşımızdır. Və onun danışdığı dildə Cavad bəy deyən kimi əslində ortaq türk dilidir. Yəni Azər türkçəsi ilə Anadolu türkçəsinin, yəni hər iki ölkədə yaşayanlar o dili çox rahat başa düşür. Çünki ortaq dildir. Həm onun sözləri işlənir, həm bunu. Çox gözəl bir mətn yazmışdı. Əlbəttə, bugünkü söhbətimiz bu bəlgəsəl üzərində qurmayacaq. Ona görə mənim iradlarım da var. İlyas bəyə görəndə özünə də deyəcəm. Ümumiyyətlə, hə, o yabancı sözlərdən də biri şaman sözüdür. Şaman sözü türkçə deyil. Ümumiyyətlə, Urmu teoriyasinə görə türklər Azərbaycandan gediblər Altaya. Gedib oradakı yerli şaman xalqları ilə qarayıb qarışıblar. Oradakı türklər də o şamanlığı onlardan əks ediblər. Və şaman sözünü də Tunguslardan alıblar. O Tunguscan. Amma indi soruşa bilərsiniz ki, bəyək Azərbaycanda hansı dini inanış var idi? Şamanizm yox idisa. Var idi, qamçılıq idi. İlyas bəy də onu vurguluyurdu. Yəni, qamçılıqla şamançılığı bir-birinə qarışdırmaq lazım deyil. O boyda Dədə Qorqud oxuyun, birdən orada şaman sözü yoxdur. Amma qam sözləri var. Qazan xan gəlir, görür ki, evini yağmalayıblar, özünə qarış eləyir. Qam qamlamayım, qaba yurdum. Qam qamlamaq. Qam bürə. Bayandır xan kimdir? Qam xanın oğludur. Yəni, Dədə Qorqudda qamçılıq var. Ümumiyyətlə, qam dünya görüşü bizdə çox qədimdir. Çox qədimdir. Amma buradan şamançılığı da biz özümüzdən tam ata bilmərik. Niyə? Çünki buradan gedən qardaşlarımız orada şaman dünya görüşünü mənimsəyiblər. O elat yaşamı ilə. İndi onların bir qismi də sonra qayıdıb gəlib bura. O qaydanlar təbii gözləri ilə şaman deyimlərdə gətirilərdilər. Yəni onu da mən tərəfdarı deyiləm ki, şamançılığı tamam tariximizdən silək. Amma söhbət Azərbaycan türklərinin tariximdən gedirsə, Azərbaycanda şamançılıq heç vaxt olmayıbdır, qamçılıq olubdur. Və şamançılar, deyək ki, şərqə gedən türklərin, o şamanların 99 dənə tanrısı var. 99. Amma axı Azərbaycan türklərində qamçılıqda bir dənə tanrı var, gök tanrı var. Bunları biraz götürqü eləmək lazımdır. Elə bugünkü söhbətimizlə də bağlı olduğu üçün mən bu geniş arayışı verdim. Qarabəy, bu kitab haqqında, kitabda nələrə toxunubsan, istəyirəm biraz onlardan həm də bu kitabın təqdimatı kimi olsun. Sonra birbaşa bu bayram nə bayramıdır? Bunun haqqında öz baxışlarımızı qoyaq ortalığa. Çox sağ olun. Kitab... Ümumiyyətlə, bu bayram haqqında az çox yazılar olubdur. Noruz bayramı kimi təqdim olunubdur. Öncə onu deyim ki, Noruz bayramı bu yeni gün deməkdir. Bu yeni gün sözü fars sözüdür. Yeni il demək deyil və yeni ilə cavab vermir. Amma bu bayram əslində astronomik bir təqvimdir. Yeni il bunu demək lazımdır. Və yerin günəş ətrafında bir il dövr eləməsi və ilin fəsilləri haqqındadır. Və mən deyərdim ki, az çox tarixi sivilizasiya keçmiş xalq bu təbiət bayramını təbii olaraq öz-öz başlarına çox təbii olaraq bəsit şəkildə də olsa keçiriblər. Çox ağır qış yuxusundan çıxdıqdan sonra elə bu ildə biz o ağır qışı keçirdik. Baharın o güllü təbiəti, yaşınlığı, əlvanlığı, ağaçlar içəyi görüb bunu çox təbii olaraq mən dərdim, bəlkə də kör təbii insanlar bu bayramı yəni eləyiblər.
yani təbii deyək. Niyə? Çünki yani baharın gəlişini ham bütün canlılar gözləyir. İnsan da gözləyir də, bilir ki qış getdi, bahar ama yaz gəlir, il dəyişir. Bunun o təqvimat baxımından o qədər dərinliyinə vara bilməyiblər. Hətta mən deyərdim ki, elə o başdan xatırladım ki, Amerikada yaşayan hindular bunu təbiətin özünə uyğun adlar da veriblər. Məsələ yazıca yaşıl ayı deyiblər, yaya sümbül ayı deyiblər, payda yarpaq tökümü ayı deyiblər, qışa qar ayı deyiblər. Bunu Amerikada yaşayan hindular ki, onların soy kökündə də türkçülüğün elementləri daha çoxdur. Buradan ora gediblər, oradan bura gediblər. Bu ayrıca bir mövzudur. Ancaq bu bayramın tarixən çox suallar ortaya çıxır ki, hansı xalqa bu məxsusdur? Belə bir sual əlbəttə vermək doğru olmazdı. Bu bayram ümumiyyətlə şərq dünyasında vətəni olmayan bütün xalqın özünə məxsus bir bayramdır. Hər xalq özünə məxsus şəkildə təbii olaraq bu bayram keçirir. Nə ilkin olaraq fars deyə bilər ki, bu bayram mənimdir. Bunu farslar uzun tarixi proseslərdən sonra bəzən bu bayramın əleyhinə çıxıblar. Çünki ayrı-ayrı dinlər daxil olan da xalqların içərisinə bu bayramı hətta qadağan ediblər. Amma sonra görüblər ki, xalq bu bayramı istər-istəməz evində keçirir. Hətta Sovet dövründə də bunu qadağan ediblər. Amma xalq bu bayramı keçirib, ona görə məcbur olublar. Bu bayram bu zolaqda, yəni Azərbaycan yerləşən zolaqda, coğrafi zolaqda 10 min ildir keçilir. 10 min ildir. Yəni bu ilk, bəlkə də daha çoxdur. Yəni ilk əkinçilik 10 min il. Akademik tarixin verdiyi, mən xronologiyayla danışıram. Yəni 10 min ildə əkinçilik başlayıb, əkinçiliklə də bağlı bu yeni il təqvimi ortalığa çıxıbdı. Yəni bu torpaqda bu azı 10 min ildir qeyd olunur. Amma Fars bura gəlibdi 2500 il bundan qabaq. Peyğəmbərlər əvvəlki 5-ci əsrdə deyiblər. Xəzərin cərubunda bir krallıq qurublar, oradan başlayıb sonra yayılmağa. Elə bu kitabda onunla bəhs olunur, təsərrüfatla, əkinçiliklə, maldarlıqla bağlı. Xalq artıq qış fürsətinə alıb çöllərə çıxıb, əkin əkib, evdə təsərrüfata bir yenilik gətiriblər. Bu, bundan başlayıbdır. Amma bunu xalq, necə deyərlər, özü bildiyi kimi keçiribdi, qeyri-rəsmi şəkildə keçiribdi. Burada heç bir rəsmi şəkildə dövlət qanunu çərçivəsində keçirilməyibdi. Amma bunun, mən deyərdim ki, Azərbaycanla da bəlkə də Şumerlər daha geniş şəkildə bunu qeyd ediblər. Mesopotamiyada deyirlər bəzən tarixi qaynaqlarda. Eramızdan əvvəlki 6-cı, 4-cü, 3-cü minilliklərdə mənbələrdə var. Qoy, hətta Bilqamis dastanında da bunu izlər. Bircə dəqiqə, bir dənə araş verim. Yəni o sən dedikləri yazanlar var. Mən ona razı deyiləm, ona görə araş verirəm. Sən də fikri bildir. Deməli, əgər 10 min ildirsə burada keçirdirlər bu torpaqda, Şumerlər də 5-6 min ildir gəlib. İndi Farslar biraz sonra gəlib, onlar da gəlmək haqdır. Yəni, onlar gətirə bilməzdi bunu. Bu torpaqda bizim ulu babalarımız bu bayramı 10 min ildir keçirdir. 10 min ildir. Və bunun da arxeoloji bəlgələri var. Və bunun mifoloji bəlgələri var və folklor bəlgələri var. Yəni, qədim qaynaqlara görə Oğuz, elə Oğuz türkləri, Dədə Qorquda da gələcəm. İldə bir dəfə, martın 21-də yığışardılar, toy eləyərdilər. Yəni, qurultay. Həmin bu bayramı orada qeyd eləyirdilər. Təsəvvürsən, Meti haqqında Çin qaynaqlarda bunu yazır ki, martı hər il, martın deməli 20-sindən sonra bunlar yığışardılar, dövlət səviyyəsində, dövlət səviyyəsində. Bütün məmləkətlərdən gələrdilər ora, o canişinlər, qoşun başçıları, xalq yığılardı. Bunu bayram kimi eləyərdilər. Dədə Qorqudda da var. Ona görə, yəni o dövrlərdə dövlət səviyyəsində keçirilirdi. Amma təbii ki, Farslar gələndən sonra bunu qadağan elədilər dövlət səviyyəsində.
Ruslar gələndən sonra qadağan elədilər. Yəni dövlət səviyyəsində olubdur. Siz dedikləriniz olubdur. Mən bu barədə burada kitabda da qeyd eləmişəm. Amma məsələ burasındadır ki, o zaman hansı dövlətdən söhbət gedir bu barədə danışmaq biraz 10 min il bundan qabaq çətindir. Ona görə mən deyirəm ki, təbii olaraq dövlət yox idi. Ona görə də xalq təbii olaraq xalq keçirildi bunu. Düzdür, düzdür. Bunu əsl dövlət adından demək bir qədər əlbəttə çətin məsələdir. Amma dövlət çıxıb ortalığa. Ondan qabaq. Amma torpaqda, bizim torpaqda yüzlərlə müxtəlif dövlətlər olub, gəlib keçib, xalq da torpaqda qalıbdır. Bu təbii bir prosesdir və xalq da öz bayramını özü istədiyi kimi, özünə məxsus istədiyi şəkildə bayramı hər il yazın gəlişi ilə bağlı keçirdiblər və çeşid-çeşid müxtəlif də ayrı-ayrı qəbilələrdə, ayrı-ayrı qonşularda müxtəlif şəkildə bunu davam elətdiriblər. Amma məsələ burasında da siz dediyim kimi üzr istəyirəm. Çin qaynağında dedim buna til deyir. Til de, demək dirlik sözünü də buradan törüyübdür. Necə evin qarşısında dirlik ağaclar şitil əkiblər, şitilləri budubublar, təsərrüfat yerindən qururlar. Bu Çin qaynaqlarında da var. Hətta Erkanogun haqqında da Çin qaynaqlarında eramızdan olan üzərində dayanarsan. Bir sual verirəm ki, elə söhbətində olur. Belə mənə belə gəlir ki, bölgələr üzrə bu yaz bayramının müəyyən fərqləri də olmalıdır. Yəni hər bölgənin o ortalığa çıxartdığı dəyəki yemək növlərindən sonra nə bilim bu çərşənbələr keçirdilər, nə bilim o süfrəyə yığılan nələr yığılır onların içindəki fərqlərlə bağlı. Nə bilim qapı pusmaqdır, nədir bu indi bunlardan söhbət eləyəsən. Bölgələr üzrə də yəqin fərqlər var. Çünki bir iki il qabaq mən Ərdəbildə Ərdəbil bələdiyyəsinin çəkdiyi bir bərgəsəl film vardı. Orada baxdım. Orada bu bahar bayramını, yaz bayramını çox maraqlı qeyd eləyirlər. Deməli, taxtanın üzərində taxtadan keçi figuru düzəldirlər, təkə deyirlər ona. Təkə taqqıllatmaq. O, məsəl üçün, deyək ki, başqa bölgələrdə mən ona rast gəlmirəm. O təkən taqqılada, məhlə-məhlə gəzirlər, hərə qoğal zatı yığırlar belə. Yəni, bu sualı niyə verirəm? Ola bilər Şəkidə biraz fərqli olsun, Bakıda fərqli olsun, İrəvanda biraz fərqli, Təbrizdə fərqli. Bilmirəm, o fərqlərə də fikir veribsən ya, yox? Əlbəttə, o fərqləri vermək üçün uzun müddət gərək o ölkələrə gedəsən, özün onun şahidi olasan, necə keçirirlər, onu topluca gətirəsən, bu biraz müşkül məsələdir. Amma heç şübhəsiz fərqlər var. Amma ümumi şəkildə bu bayram keçirilir. Onu da deyim ki, çərşənbələr də sonralar əmələ gəlibdir. İlkindən çərşənbə olur. Hətta ili iki yerə bölüblər, qış və yaza bölüblər. Sonralar yaya və yaxud da payıza da sonralar bölgə aparılıbdır. İlkindən qış və yaz olur. Bu ikisinin dəyişməsi prosesini keçiriblər ki, bu da yazda əmələ gəlibdir, martın 21-nə çevrilir. Bu əslində baxsan, özdə martın 21-i yox, martın 9-unda olubdur. Abbas Səhətin şeirində dedi, gəldi martın 9-u, bayram etdik Noruzu. O 18-ci ildəki fərman verildi, tarix dəyişirildi, 21 marta keçirildi, oktyabr inqilabı ilə bağlı. Ona görə 21 mart xatırladırıq biz. Amma əslində çox mənbələrdə 9 mart kimi qeyd olunur. Bunlar xristiyan təqviminə elədir. Bəli, bəli. Biz xristiyan təqvimindən istifadə elədiyimizə görə biz 21 martı götürürük burada. Bu bayramı ildə, demək, bir də payızda məhsul yığım dövründədirlər. Əlbəttə, bu da məhsulla bağlı bayramdır. Amma bizim yazın gəlişini bütün xalqlar təntənəli şəkildə, xüsusilə şərq dünyasında geniş şəkildə keçirilir. Heç şübhəsiz bir-birinə bunun müəyyən cüzü fərqləri var. Bu yumurta döyüşdürməkdir. Demək, bunlar ayrı-ayrı, bunun detalları var. Mangal üstündə hoplamaq. Və mən bələrdə onu da deyim ki, elə bu başdan bircə o çərşənbəsində hoplamaq var. O biri çərşənbələrdə su üstünə gedirlər, su çərşənbəsində. Demək, hava çərşənbəsi də deyirlər ona. Yelçi daha doğrusu, dəqiq yel çərşənbəsi. Yel çərşənbəsində daha çox gəzintiyə çıxırlar. Yel çərşənbəsində. Və bir də o qapı pusma axır çərşənbədə
öz bəxtini sınamaq, oğlanlarla qızların arasında gəzdirikə çıxmaq. O dediyin otikanı oynadırdı. Ekranda da gördün. Yəni özbəklərin də içində görünür var. Var bunların hər birində. Hətta onu deyim ki, yeri gəlmişdən, fürsətdən istifadə edim, deyim ki, heç bir yerdə, hər yerdə buna Noruz demirlər. Başdan deyim ki, bax, budu burada mən 1995-ci ildə Ankara'da Noruzla bağlı böyük bir konferans keçirilib. Yaqın bu arada tansiçilərin zamanında. Və orada Türk dünyasının çox bilim adamları gəlib, orada geniş konferanslar keçirilib. Çünki bu bayram Türklər qeyd eləmirlər. Niyə qeyd eləmirlər? Əslinə baxsan, çox dərinə keçsən, bunu da deyim ki, bu başda... Onun tarixini danışacam mən, sən söhbət elə. Əslinə baxsan, bunu niyə keçirmirlər? Səbəbi nədir? Bir də bir şey deyim ki, bu bayramı bəzən böyük tarixi şəxsiyyətlərin adından, tarixi hadisələrin adından da dönə-dönə xatırladı da Cəmşidin güya Azərbaycanda gəlib taxta çıxmağı qəbul edib, günəş bərk vuranda bunun tacını parladıb və elə bugündən bunu keçirdiblər. Və yaxud da Məhəmməd Əleyhisselamın demək, İslamı yaymasından bağlayıblar, Əlinin anadan olmasından bağlayıblar, Yusifin quyuya atılmasından bağlayıblar. Əli, İmam Əli, yayda anadan olubdur. Amma axı bu yaz var, amma da ondan tər ola bilər. Yəni, onlarla, yüzlərlə bəzi tarixi şəxsiyyətlərin və tarixi hadisələrin adıyla bağlanılıbdır. Bunun ola bilsin, biri ikisi buna uyğun gəlsin. Məsələ, deyək ki, Məhəmməd Əleyhisselamın bir dəfə bu Quranda var. 243-cü demək, ayədə söylənilir bu. Demək, orada Məhəmməd Peyğəmbərə qızıl məcməyədə çox dadlı, belə zəngin bir süfrə gətirirlər. Bu baxır, deyir, bu nədir? Deyir ki, bu yeni il başlayıbdır, yaz gəlibdir ölkəmizə, yurdumuza. Bunu xalq qəbul edir. Bir də yadına düşür, hə, bildim deyir. O zaman döyüşdə bir neçə döyüşçülər, demək döyüşdən qaçmışdılar, Tanrı onları yox eləmişdi və uzun tarixdən sonra Allah onları diriltdi və geri qaytardı. Və bunu tutuşdururlar ki, bu Ərkanakonda baş verən hadisədir. Tanrı bunları məğlub edib, sonra da Tanrı bunları diriltdi, qaytardı, gətirdi. Bu mənim tədqiqatım deyil, bu Quranda var bunu. Rəşad, Gənc Rəşad və başqaları türk alimləri üzə çıxartıb uyğunlaşdırıblar ki, bu elə həmin hadisədir. Burada bir uyğunluq var, niyə burada çıxanda o dəmir dağı əridiblər, çoxlu tonqallar yandırıblar, çörük qurublar, dağı əridib oradan çıxıblar, çıxandan sonra, 400 ildən sonra və birləşiblər, tapıblar Ərtonqarın demək rəhbərliyi ilə qələbə çalıb torpaqlarını da tutublar. Və hər il o, demək, tonqalı yandırıblar və həmin günü xatırlayıblar. Burada biraz uyğunluq var. Amma hər şeyi gətirib bununla bağlamaq, bu əlbəttə tarixə heç bir bunun uyğunluğu yoxdur. Bu bayram ümumiyyətlə şərq dünyasının bayramıdır. Ancaq hər kal özünə məxsus bir tərzdə. Bax, bizə şey burada yeri gəlmişkən xatırladım ki, burada hər yerdə bunu Noruz bayramı kimi işlədirlər. Bax, xatırladım ki, Altay türlərində çılqayaq, başqurtlar ölkələrində demək əkin bayramı, Şərqi Türkcəndə yeni gün, Qaqazlarda, mən bu Qaqazlar əslində baxsan göy oğuzlardır. Bunu sadəcə olaraq çöyrəndə onu düzü oxumurlar. Göy oğuzlar çünki ki, səsi Slavyanlarda yoxdur deyə bunu Qaqaz kimi oxuyurlar. İlk yaz. Xaqas türlərində çilsırtı, Qaraçay-Balkar türlərində göllü, Şaban toy, Tanrı toy, Qazaxdan türlərində ulus günü, Qazan və Qara Qalpaqlarda Ərkanakon türlərində yazbaşı, Nogay türlərində Şaban toy, Türkmənlərdə təzə il, Uyğur türlərində yeni gün və başqaları. Görüldüyü üçün bir dədə üzü istəyirəm. Demək, bunun da görürsün mü? O ölkələr ki, İranın daxilində və onun qorşunda olan bunun Novruz kimi bunlar qəbul edirlər, işlədirlər. Amma onlardan uzaq olan ölkələr hər birinin özünə məxsus bunun dili var, özünə məxsus da bunun mərasimləri var, uyğunlaşdırıb
bunu keçirdiler. Mən bir şey üzr istəyirəm əncələr. Niyə mən bu kitabın adını İlyas qoymuşam? Onu istəyir. Ora gələcək. Mən sən Ərqanıxından danışdın. İstərdim ki o mövzunu qapadaq, qutaraq sonra keçək öbürsünə. Ona görə bu arayışı verirəm. Bu bəzi türk alimlərlə oturub belə söhbət eləyirik. Onlar deyir Ərqanakon bizim bayramımızdır, Ərqanakon deyirəm çox yaxşı. Nə deməkdir Ərqanakon? Əgər türkün bayramının adı Ərqanakondursa, bu türk dilində bir anlamı olmalıdır da. Bu Ərqanakon nədir? Deyir bilmirəm. Deyirəm adamın insafı olar, adamın Allahı olar. Bilmədiyi şeyi niyə deyirsiniz, millətə yerirsiniz? Bunu əvvələ düz oxuyun adını. O Monqolca Ərqanakon yazılıb, siz elə bilirsiniz ki, bu Ərqanakon. Bu erken gündür. Monqolca ilə yazılır. Erken gündə siz ona görə bunu daha siz yaxşı bilirsiniz. Yəni üzümüzə gələn gündür də biz demə ertədən durub gedərsən nə bilmirəm. Erken gündür də bunu niyə Ərqanakon eləyibsiz, cəmaatı da çaşdırırsınız eləyibsiz. İndi həmin alimlər mənə bayram təbrik yazıblar internetdə. Görürəm yazıblar ki, hocam sən erken günün qutlu olsun. Amma 5-6 ilə qabaq Ərqanakon deyildim. Yəni bu yeni gündür, yeni ildir, yaz bayramıdır, bahar bayramıdır. Çox düz münasibət göstərsən ki, İrandan kənardakı ərazilərdə yaşayan türklər, heç bir ona deyək ki, İran dili təsiri altına düşməyənlər ona öz dillərində deyirlər. Bu Nevruz sözü, sən çox dəqiq dedin, İranlılar qəsd bunu yayıblar. Və Anadolu türklərində beyninə yeridiblər Nevruzu. İndi söhbətimizin vaxtımız qalsa bu çox ciddi siyasi məsələdir. Onlar niyə dövlət səviyyəsində bunu qadağan eləmişdilər, keçirtmirdilər? Mənim 91-ci ildə türk böyüklərinin biri ilə çox ciddi söhbətim oldu. O söhbətdən danışacağım. Ondan sonra dövlət səviyyəsində sən tansuçilər dediyinə keçirtdi. Onun tarixini danışacağım. Buyur. Söhbəti davam elə. Mən arada bir belə səni yayındıracağım. Ona görə mənə fikir verməlisən. Başa düşürəm, hə. İndi harada qaldıq, mənim yadımdan çıxdı. Sən keçirdin, deməli, bu bayramın adına, niyə kitabın adını elə qoyubsan? Hə. Mən ondan onu deyim ki, İncildə belə bir məqam var ki, demək, İsa'nı çarmıxa çəkirlər. İsa qışqırır, Allahım, Allahım, məni nə qoyub getdin? Belə qışqırır. Ətrafında olanlar deyirlər ki, bu Allahı çağırır. Qoy gəlsin, Allah görsün, bunu necə xilas edəcək. Demək, burada Allah, İlyas Allah məqamında deyir. Allahın adı İlyas olubdur. Sonradan bu İlyas sözü geniş yazılır. İlyas hətta Xızır, İlyas da bu ad da buradan götürülürdü. İndi əlbəttə o devirdə bəziləri deyə bilər ki, bu Yahudadır və ya başqa xalqlardır. Addır. O zaman heç millətlər parçalanıb, hər biri o... Bir araş verim, yəni Sami dillərdə ərəflər Allah deyir. Deyək ki, o bizim dialektlərdə ilahi də var, illah da var. Ən qədim türlər deyirdə Tanrı deyirdilər. Yahudilər Elohim deyir. Yəni hamısının kökü o... Bu İlyas sonralar çox geniş yayılır bütün xalqlarda. Allah Tanrı, hətta bu yenə də bayaq xatırlandırmə, Şümer dilində də bu xatırlanır, dönə-dönə xatırlanır. Xızır İlyası da, adı da buradan götürülür. Və il də bu sözün ikisi də əslində baxsan, il sözü bizim türk sözüdür, düzdür mü? Yazdı, bayram da xalif türk sözü, bəylərin məclisi şənliyi deməkdir bunun mənası. Bunun başqa dillərdə yoxdur. Bu belə olduğu halda, İlyas. Və həmən o konferansda çıxış eləyənlərdə əksəriyyəti bu sözü, Məleyhə xanım orada çıxış eləyibdir. O da eyni zamanda dönə-dönə mənbələrini də göstərir ki, bunu hətta Sibirdə bir sıra tayfalardır, bunun adını İlyas kimi işıqlandırıblar, ortaya qoyublar. Belə olduğu halda, bu Novruz sözü də heç də buna uyğun gəlmir, yeni gün deməkdir Ruslarda. Novi God deyirlər. Yeni gün. Bu ona uyğun gəlir. İlk yaz da ilin yazı deməkdir. Daha çox buna uyğun gəlir. Amma Novruzun buna heç bir dəxili yoxdur.
Sonralar elbette ona deyim ki, Xızır İlyas elə ona görə də yazı təmsil edir, istiliyi təmsil edir. Xızır sözü də elə isti, istid mənasındadır. Onun adı ilə bağlıdır. Hətta mən burada vermişəm, ola bilsin mənlə razılaşmaya da bilərlər. Elə bizim bu xızı ki var, o da onunla, çünki orada bir Allah evi də tikdirib o. Beş barmağın arxasındadır. Ora bir ziyarətgah da həmişə oraya ziyarətə gedirlər. Adından bağlıdır. Amma heç kəs... Və bədi... O bölgədə yaşayan tatlardatlar ona Xıdır Zində deyir. Xıdır Zində deyir, o doğrudur. Yəni həmişə yaşar. Əməndə Ağayev familiyalı, demək, Aydın Ağayev, bir yaxşı kitab yazıbdır Xızırlılar haqqında, Xızırlıları tarix haqqında. O deyir ki, buradakı tayfalar Xızır tarixi. Hamısı qədim Türk tayfalarıdır. Öyrə dünə. Və buraya ərəbləri də göndərdilər, müxtəlif tayfalar da göndərdilər, gəlib onları içərisində asimilə uğratsınlar, əritsinlər. Amma onlar özləri onun içərisində əridilər. Elə Xızır-Xızır olaraq da qaldı. Elə bizim üçün ən bir müqəddəs yerlərdən biri oradır ki, hələ mən dərdimi təhlif eləyərdim ki, orada ırıq səsi əlavə olunur. Əslində baxsam, Xızır olmalı. Yerin adı. Orada Allah evi dikib, beş barmağın arxasında. Demə olar ki, hər gün oraya ziyarətə gəlirlər. Allah evi uçub dağılıbdır. Amma yeri yurdudur. Hətta diqqətlə baxanda orada adamın sületi aydınca görürsün. Diqqətlə baxanda. Bura yerlər çox müqəddəs yerlərdir. O həm də... Mən orada yaşıyorum da oranın mənə tərif etsin. Sən... Mən hər gün görürəm oranı. Sən hər gün görürsən, indi mən də araşdırma aparıram ki, bunu hamı görürsün. Sən çox şey bilirsən. Amma bunu xalq da bilməlidir axı. Zarafat eləyir. Məsələ burasındadır ki, biz onu daha geniş təbliğ eləməliyik. Mən onlarla misal çəkərəm Xızırın adından bağlı. Hətta orada deyim ki, mən dissertasiya mövzusu verdim. Ədəbiyyatda Xızır obrazı. Bundan dissertasiya yazdıq. Bizim gəncəli bir qızımız. Babayeva. Və o çox yaxşı, yüksək səviyyədə qarşılandı, getdi oralar yeri də gəzdi, onlardan da istifadə elədi, çox maraqlı alındı və o subut elədi ki, farklarla mən ona zəngin material verdim, mən belə göstərdim ki, yox, o Gəncədə olur, gedib gəlirdi. Hə, yəni burada olsa, mən dəvət edim, mənim qonağım olsun, o maraqlı mövzudur. Gəlib eləsə, çox zəngin material topladı və o da subut elədi ki, Xızırın əsas sənəti belə vətəri bu torpaqdır. O burada doğulub, burada ölüb və burada bu, mif də olsa burada demək əbədiyyətə qovuşubdur. Onlarla kitablarda misallar var ki, orada göstərilir ki, harada insanlara o kömək elib, yardım əli uzadıbdır, gənclərə ta veribdir, dara düşənləri qəribi tərkinə alıb tevkizə çatdırıb. Bu mif də olsa, amma mənim öz şəxsən onu deyim ki, öz başıma gəlib, ikicə epizodu xatırlanacaq. Gecə maşınla yol gedirdik. Zülmət qaranıdı, farada yaxşı yanmırdı. Birdən qavamıza ağ paltarı bir adam əldi biriləri. Düşdük görək, kimdir ki, yol adamı götürək. Şəndə gördük, heç kəs yoxdur. Uçurumun başında düz dəryəlilərib gedəcəyik. Maşını geri verdik. Özümüzdə matqalı gəldik, söylədik. Deyir, o Xızırdır, sizin qabağınızı kəsdim. Mənim babam yol getdiyi yerdə, təkəri buraxır, dayanır, təkəri göstərir. İnsan biraz babanla söhbət edeyim. Yəni, bu elə şeydir ki, geniş yaymağa da ehtiyac yoxdur. Qara müəllimin soy kökünü biz araşdıranda bunlar ocaqdılar. Yəni, çox böyük ocaqdır. Hətta bir dəfə Qara müəllim mənim o cavan vaxtlarımdaydı, dedi, mən babama belə bir sözlə müraciət edirlər də o sözü mən demirəm. Bu nə deməkdir? Dedim, sizdə yəni bir ocaq olub, dedi, hə, belə şeylər olubdur. Məsəl üçün, baxıb arası taya yanıb, əbilim, nə oyan bir yan. Qara mənim, o bəx, biz verilişə baxdıq, kamlardan danışırdı. Yəni, o hər adam, o, hər ailədə olub. Bu nəsindən okamışdı, Magda. Sonra mən bu sözü demişdim. Mən onun kitabında yazmışam. Yəni, Farslar gələndən sonra bu qam sözü artıq farslaşdı, Mag kimi işlətdilər. Yəni, o Maglar
əslində qədimdə qamlar idi. Onlar astrologiya ilə məşğul idilər, öngörücülük deyirdilər. Həməkə onlar da Yəni o görüntü elə belə hər adam mənim qabağımın çıxmır. O sənlə bağlıdır. Görsənə burada. O neçə dəfə dara düşmüşəm yəni. Dara düşmüşəm. Elə bil ki qolumdan tutub qaldırıblar məni. Həyatımda da. Ona görə də bu Xızırı biz yaymaqda haqlıyıq. O bu torpağın Səməd Vurun bu haqqında poema da yazıbdı. Səməd Elçipəyi sən yaxından tanıyırdın da. Çox yaxından tələbə yoldaşım idi. Hə, ərəb dili üzrə mütəxəssis idi. Bir dəfə söhbətimizdə o dedi. O bilirdi ki, mən İbrahim Peyğəmbərdən kitab yazıram. O dünyasını dəyişəndən sonra kitabça çıxdı, onu görənmədi o. Tanrı etsiz İbrahim ki, yazmışam, bilməm, səhv vermişəm, yox. O vaxt dedi ki, bəy, yəni bu Peyğəmbərlərin əksəriyyəti Sami xalqların içindən çıxır da. Yəni, özü də Fələstində, Ərəbistanda zatda o. Amma deyək, yeganə Xızır Peyğəmbərdir ki, o bizlə bağlıdır. O xalqlar nə yox, bizlə bağlıdır. Bizim onun 100%-dir. Biz Azərbaycan türkləri onu öz peyğəmbərimiz kimi qəbul eləyə bilərik. Onu bir dəfə bəndə müəllimlə mübahisəmiz oldu. Dedim, atası Azər. Bunu sonra soruşlar, ən yaxşı mütəxəssis Vasif Məmməd Əliyevdir da. Bu qayıtı dedi ki, deyib Quranı tərcümən eləyəm. Bax, o kişidir. Buyurun, soruşun. O dedi, qara müəllim düzdür, atası. Hətta Altunla Ağıl arasında Qaraxanın Oğuz xan kimi, onları da aralarında dərin ixtilaf olubdur. İndi bir misal da çəkin. İcazə versəz, bir qısa bir musiqi biz təqdim edək, sən Firindümə sonra davam edərsiz. Bəli, təşəkkürlər. Akşamlarında yazma olur.
Bəli, Sayın Qarabəy, lütfən buyurun, siz qalan yerdən davam edin. Bu elə söhbətimizin ortasında bu deyənirdi ki, bayramın adı ilə bağlı. Mən gözümü açandan, Qara müəllim, bayram demişik də, bizim ayrı bayramımız olmayıb ki. Ay, Oktyabr İnqilabı bayramı, ay, dənizçilər bayramı, ay, 8 Mart. Bu dövlətin, dövlət bayramlarıdır. Bizim bir dənə milli bayramımız olub. Ona görə heç bunun adını da çox işlərim. Elə bayram deyil, bayramlaşdırlar deyil. Qara bayram oldu. Bayramlıq apardılar. Bayram işlənib, yəni bayram deyəndə. Bayram işlənib, bayram da bizim sözdür. Əlbəttə bizim sözdür, qədim sözdür. Amma bir var elə bu söz işlədirsə, bu düzdür. Amma yeni gündə buna cavab vermir. Baharda bizimki göy buna cavab vermir. Yeni gün həmin Ərgənəkonun zadıdır, Ərgənəkon. Ərgənəkon, o ola bilər. Amma İlyas sözü, İlyazı bu ona daha çox cavab verir, uyğun gəlir. Həm də bu söz, həm də Xızır İlyasla bağlıdır. Xızır İlyası haqqında da söhbət edərik. Bu torpaqda doğulub, hətta bunun yaşamaqda, yavaşda doğulması hala bəzən söylənilir. Dirilik suyda, buradakı Türk Şirvanla Bakının arasında o kadar büyük bir mesafe yoktu. Hatta Səməd Vurğun da güzel bir poemada yazıp o hakkında dirilik suyu çeşmesi. Hatta Makedonyalı İskender de eşidip gelip ama o hakkında çıkırdı. Ve onun hakkında da cür bir rivayetler var. Hatta böyle bir əfsanədə söylənilir ki, güya 7 ildən bir ulduzlar toqqaşanda o bulaq coşur, o məqamda kim onu suyla içsə ona demək Çoroğlu'daki qoşa bulaq kimi ona qəhrəmanlı iyidir, əbədilik verilir. Burada əbədilik verilir. Və 3 nəfər gəlirlər bunun suyuna, 2 nəfər bunu tuluğa doldururlar ki, yenə rahat oturaq, yavaş-yavaş içərik. Amma bir nəfər elə orada yerində içir. O iki nəfər söhbət edəndə bir quş gəlir, onların tulunu dimdəyir, o su axır gedir, onlara qismət olmur. Amma Xızır buradan içdiyinə görə Xızıra qismət olur. Xızır da dediyimiz kimi istiliyi, yazı təmsil edir. Görsə Dədə Qorquddan axan yaşıl dolu Xızır gəldi, onun kürəyinə əl çəkdi ki, bunun yarası sağalacaq, ana südünlə dağ çiçəyi lazımdır. Yaşıl donlu çiçək gəldi. İndi keçək bir balaca da epizod Nuh'dan söhbət edir. Məlumdur tarixdə Nuh'un gəmisinin əhvalatı. Mən onları xırdalamaq istəmirəm. Tanrı tərəfindən Nuh'a bildirilir ki, cəmiyyət pozulubdur. İnsanlar əxlaqsızlaşıbdır. Onları məhv eləmək lazımdır. Sən cəmi düzəlt və öz ailəni xilas elə və heyvanları da dişisindən, erkəyindən xilas elə. Və cəmi də qayırır və sonra yağış yağır, bu qalxır cəmi. Bəzi mənbələrdə 150 gün demək qalırlar dənizdə. Çox maraqlı orada bir məqam var ki, bir göyərçin uçurur. Göyərçin gedir, dimdiyində yaşıl zeytun yarpağı gətirir. Bax, bu o deməkdir ki, yaz baş verir bu əhvalat. Quruya çıxma, yazda su quruyur axı, ora quruya çıxır. Bu çox maraqlı faktdır. Və orada qurban kəsir, yurt salır, Sürməli şəhərini bunun evlatları salır, Sürməlinin dönə-dönə adı da çəkilir, Sürməlinin. İqdirin adı çəkilir ki, onun evlatları Yafəs və onun evlatları ki, adı da birinin adı. Türkünü bunlar salırlar bu şəhəri. Və o vaxtdan, bu hansı torpaqdır bu? Bizim yaşadığımız torpaq. Burada maraqlısı ortaya bir sualda çıxır ki, bu məni həməşə düşündürüb bu sual. Əgər bu 5000 il bundan qabaqdır, Türkiyədən demək, tələbəbə məktub yazırlar oradakı universitetə ki, bu Nuh gəmisi haqqında siz öz tarixi mənbəyi sizdə daha doğru bizə məlumat verir. Onlar bunu yazırlar, cavab yazırlar ki, 5000 ilə yaxındır, orada tarix də var, 4000 neçə yüz ildir ki, gəmi quruya çıxdığı. Bunu rəsmi şəkildə sənəd göndərirlər, buna cavab verirlər. Ən maraqlısı bir əhvalatı da xatırladım ki, bu barədə mənim qəzetlərdə də çıxmışdı, 17-ci ildə bir hərbi bir ekspedisiya gəlir. Təyyari ilə Ağrı Dağının üstündə uçurlar. Aşağı inəndə görürlər ki, orada bir göl var. İçində yanışda duran bir gəmi, bir qaraltı var. Təyyarini indirir aşağıya.
Görük doğrudan da göldü ve yanlışta duran bir cami var. Bu özü onu Yahudi. Rastakovski'nin familiyası da. Ve bu San Petersburg'a yoldaşlarına deyir ki, bu Noin camisidir bu. Ve ehvalatı da bunlara danışır, bunu tarihçesine danışır ki, bunun 5 mille yakın yaşı var. Ve San Petersburg'dan gülürler, deyir o zarafat eləmin, çıxın gəlin. Təyirəti götürür gedir Amerika'ya. Yahudiydi milliyyəti. Sonra ondan bir neçə ay sonra o sənəti raportu verir, o raportu ələ keçəndə bir hərbi ekspedisiya göndərirlər. Gəlir onlar gəmini hər yeni içərisində gəzirlər və raport verir ki, bu doğrudan da belə olub, belə bir gəmi var. Hətta ölçüsü də yazılıb orada. Uzunluğu 300 dirsək, dirsək də yarım metrdir. Eni 50 dirsək, hündürlüyü 30 dirsək. Ölçülər sınır qaynaqlarında var. O da var. Ki bu ne? İndi bir tek şey deyim, üzül istedim. Evet. Şumer kaynaklarındaki Dəclə Fərəd çaylarının taşması məsələsi. Amerikalılar 60-cı ildə orada qazıntı iş aparıblar. Yerin 8 metr dərinliyinlə saysız-səfsiz insan skeletləri tapıblar. Çox qəribədir ki, eyni hadisə bir neçə il sonra Çində də baş verib. Amma orada gəmi əhvalatı yoxdur. Dağlara çəkiliblər, selə qarşı mübarizə aparıblar. Amma bu iki hadisə, Ağrı Dağında baş verən hadisə ilə Dəclə Fərəd çayındakı bir-birindən çox az fərqlənir. Quranda gəmi zavad çıxır, Cudu dağına çıxır. Cudu dağına Türkiyə ilə zadın İraqın sınırındadır. Orada bəli, orada var. Quranda ben oradan da istifadə eləmişəm. Orada var və başqa mənbələrdə də var. Cudu dağı deyilir. Amma hər halda bu tarixi faktdır. Hətta ona deyim ki, 55-ci ildə bir fransız alpinist icazə alıb türlərdən gelib oradan o taxtadan bir qırıq kəsib aparıb. Hər il gedirlər. Yəni, Yaponu... Heç kəs də o zadı görmür gəmini. Onu hər il gedirlər. Özdə burada kimlər maraqlıdır? Turist firmaları maraqlıdır. Ən çox ermənilər maraqlıdır. Orada ermənilər yox, siyasi baxımdan maraqlıdır. Hə, siyasi baxımdan. Çünki özlərinə çıxırlar orada. Bunlar da Nuhun nəslindəndirlər. Amma orada açıq heç ermənini alıb götürür. O zaman heç ermənindən söhbət gəlir. Özdə ərmənlə hayları qarışdırırlar tarix boyu. Onlar başqa-başqa şeylərdirlər. Nizami olan ərmənlə bu indiki erməni başqa-başqa şeylərdir. Elədir. Qaraman, bu bayramın, yəni bəyək ki, oradan başladıq sonra söhbətin axarı ari tərəfə getdi. Yəni bu çox qədimdə, yəni ən azı 10-15 min ildə burada keçirilir bu bayram. İlin dəyişməsidir, astroloji baxımdan bağlıdır ki, yəni gecə ilə gündüz həmin bu günü deyək ki, tarazlaşdığı üçün bu geridə qalana deyirlər köhnə il, yeni başlayana deyirlər yeni il. Bu təqvimdir. Yəni sonradan da o heyvan 12 heyvan təqvimində bununla bağlı çox maraqlı. İndi bizdə, yəni biz bu torpağın varisi olduğumuz üçün bizdə evlərdə bu bayram nə tər keçərdi? Onun detalları üzərində biraz istəyirəm dayanasam. Əvvəli bu 4 çərşənbədə bu qeyd olunur. O çərşənbədə bəyat dediyim kimi bu sonralar əlavə olunmadı. Əlbəttə bir ay bir sürü ölkələrdə də hətta elə Şuberlər özlərində bir ay bu bayram davam edir. Onun ayrı-ayrı günlərə bölürlər. Evlərindən çıxıb gedirlər, qohumlarının yanına gedirlər və ilaxır. Çox geniş şəkildə mərhələ-mərhələ. Hətta axırda o dərəcə gəlir ki, hökmdar bir gün axırda öz vəzifəsini öz nökərlərinə verir, qoyub çıxıb gedir. Bu bayramla bağlıdır. Bunu mən bilmirdim. Burada kitabda bir geniş təfsilat edə mən vermişəm. Yusuf Sərlansın. Əhvalatı kimi. Gör, özü də deyir, hətta mühakimə eləmək hüququ ilə qədər ona verilir, o nökərə. Qazan xan verir, yağma eləyir, çıxıb ailəsində götürüb gedir, evinin içini ildə bir dəfə verir. Xalq gəlir, onu evindən istifadə edir. Kim nə istəyir, götürür. Qazan xan evini qoyub çıxıb gedir. Geri gəlmirsən, fürsət düşünmürsən, deyim ki, bizdə Murğuz yaylası var. Murğuzun demək bir üzü Toz Qazaqdır, o bir üzü bizim Qaraqoynlu mahalıdır. Bunun beli elə bil ki, təbii bir muzeydir.
Onu mən istəyirəm biləsiniz, çünki bu məsələlərlə bağlıdır. Onun yuxarısında bir çəmənlikdə bir ağca qala var. Ağca qaladan biraz aşağı pir var. Pirdən aşağı bir sürü qoy sürüsür, yanında çobanı iti, yaxınlaşırsan hamısı daşdır. Xüsus çəkirdim. Orada qazan düz var, qazan göz var, qazan dərəsi var. Ağlanan. Yox, yox, murğuzdur, mur. Göy deməkdir bilirsən türkçə murğuz. Bu mor sözü də buradan götürməli, göy. Quz da oğuz deməkdir, yəni göz, göy oğuzların vətənidir, göğüdür. Mor oğuz olar. Mor, mur da işlədilər, mor da işlədilər, fərqi yoxdur. Orada balaca səs dəyişməsi var. Və o barədə mən xeyl əfsanələr toplamışam. Hətta dastan fragmentləri toplamışam bizim axsaqqallardan 50-60-cı illərdə onun tarixinə dair. Efendim, sən mənim verişlərimə baxmırsan da. Bax, həmin o Göycə gölün ətrafını Alban dövlətindən qabaq ki, burada dövlətimiz olubdur, Çaka dövləti. İlk dəfə onun haqqında geniş söhbəti mən eləmişim, özü də burada. Və həmin o mərkəzdə məsəndiyən yerləri idi. Yəni o Saka dövlətinin mərkəzi Göcəgölün ətrafı idi. Ona görə Oğuznamələr... Şah dağının bir qanadıdır da ora. Şah dağının bir qanadıdır. Davam edin. Çox maraqlıdır ki, 85-ci ildə həmən Ağca qalanın düz ətəyində, dərənin içərisində o tərsə çay deyirlər. O da tərsə döy o çay. O dağdan axıb gələn sulardır, qarışıb bir-birinə, bulaqlardan axıb gir, adı tərsədir. Mən belə güman edirəm ki, bu dirsə qanla bağlıdır. Bir tərtər Qarabağdadır. Yox, o tərtərdir. O tərsə çaydır. Tərsə çayı, hə. Bu tərsə çaydır. Belə güman eləmə olur ki, bəlkə də bu dirsənin adı. Çünki Qazan xanın adına dərə olanda, bu da dirsə qanın adına ola bilər. Və orada sel gəlib, büyükdür, böyük bir tikintinin üstünə açıqdır. Hətta ermənilər çalıb, Fransanın ermənilər tökülüb gəliblər. Buradan bizdə İsa Hüseynov gəlib, onun dəstəkətdən çap olunmuş, məqalədə çap olunubdur. Baxıb yoxluqlar, orada türkçə yazı tapıblar. Ermənilər ilə suyu süzülə-süzülə qayıb gəliblər. Onda oraya qarol qoyublar ki, buraya heç kəsi buraxmasınlar. Şüt açılıb, yeri cəmat məlumat verib, altdan da tapıblar. Məlum olub ki, o dərənin içindən, qalxıdan o dağın başına Görkət kəndi var, onun üstündə o qala. Orada yeraltı keçid var, yeraltı yol var. Orada o qədər əfsanələr var, mən bir hissəsini topladım. Ayrıca bir tarixi həqiqətlər və əfsanələr adı altından məqalə yazdım. Bir neçə də belə bunlar ayrı-ayrı yerlərdən çap olunubdur. Amma bunlar hamısı Oğuzlarla bağlıdır. Və bu buranın belə dağılması da 1139-cu ildə Gəncə zəlzələsi ilə bağlı. Çünki Gəncənin ətrafı... Əzizlərim, bu şəkli Qara müəllimin yeni çıxan bir başqa kitabıdır, oradandır. Bu şəkil niyə maraqlıdır? Fikir verin, iki dənə aşıqdır. Bu aşıq Şirvan aşıqları deyil, Gədəbəy aşıqları deyil. Bunlar Quba aşıqlarıdır. Bizim Quba yoxa, o Amerikada olan Quba. İli də 13-cü əsr, yəni 700 il bundan qabaq ki, aşıqlanı çəkildi, Qara müəllim tapıb bunu. Bu həm də nəyi göstərir? Qara müəllim folklorşünas olduğu üçün, hələ mənim yadımdadır, mən cavan idim. O vaxt Azərbaycan aşıqları adında sizlər kitabları, məqələləri çıxırdı. Və Güney Azərbaycanda olan musiqi alətləri, çalğı alətləri, ansambl haqqındakı qədim deyək ki, saxsıların üzərində, yerdən çıxan daşların üzərində. Onlar hamısını yazmışam tarixini. Albom da hazırlamışam. İlk dəfə bu kişi o işlərlə məşğul olub. İndi də görürsünüz, Kubada 700 il, hələ zadın, o Amerikan tapanın adı nə idi, bəyək dedin? Kolum. Kolum bunları ayaq ora dəyməmişdən neçə il qabaq. Bizim aşıqlar Kubadaymış. Yəni, bunu göstərir. Yox, bizdə də Kuba var, bizdə intihazı uşaq qeydəsi var orada da. Demək, burada nəsə bir tarixi bir əlaqə olubdur ki, burada da Kuba olsun, orada da Kuba olsun. Sadəcə olaraq qalın qeydə yazılır, siz dilçisiniz, bu yumuşaq qeydə yazılır. İndi onlar buradan gəlmək, ya bunlar buradan ona gəlirlər. Bu, çox müəmmalı öyrənilməsi, vacib olan məsələdir. Onlar orada təbii ki, gəlməyiblər, Qara müəllim indi. Sən bilsən ki, mən bu işlərlə ciddi məşğul olurum da.
Təxminən 6-cı əsrdən sonra o vikinglər ki yaranda Avropada, onların bir qismi də türklər idi. Onlar da filmlər də çəkilir. Hunlardan qalmaydı. Hələ bəziləri də saklardan, astlardan qalmalar da var. 6-7-ci əsrlərdə bunlar o dəniz həm ticarətlə, həm yağma ilə, quldurluqla zaten məşğul olurlar. O vikinglər, məsəl üçün, 8-ci əsrdə ilk dəfə insan ayağı İslandiya dəyib, 8-ci əsrdə. Həmin o Avropadan İslandiya qədər olan məsafə, həmin o Avropadan Amerika qədər olan məsafə qədərdir. Yəni ora gedən bura da gedib də. Deməli 6, 7, 8, 9, 10 Kolumba qədər bir 5-600 yıl gedib çox geniş gəlmiş. Çox geniş gəlmiş. Ona görə görsən bu şəkli mən göstərən kimi dedim bu tamam. Çünki bunun elmi əsası var. Yo, o kitabda çox-çox eramdan əvvəlki həmən o 12 minlə batıbdır. Bir de o da batıbdı Sakit Okeanına. Bunlar gəmiçilik orada çok yüksek seviyede işte. Ona kesmeye çünkü ona kesmeye mübahisə edilecek. Mübahisə edilecek bilirim. Mövzumuza qayıdaq ki, çərşənbələrde necə bu? Aydın məsələdir ki, insan yaranışı, canlı varlıq, yaranış dört ünsürlə bağlıdır. Bu təbiidir, oddur, sudur, havadır və bir də torpaqdır. Bundan doğru yaranıbdır insan. Bu təbii bir prosesdir. Və ona görə də ilin yaz fəsli başlayanda təbiət o dəyişməyi necə izah elədik. Günəşin yer ətrafında, yerin günəş ətrafında hər nəməsi ilə bağlı. Bunlar hər birisi yazda biri daxil olur. Ona görə sonraki minilliklərdə müəyyənləşdiriblər ki, bunlar növbi ilə daxil olurlar torpağa. Biri yeri qızdırır, oradan ateşle bağlıdır. Burada bir məqam istəyirəm, yeri gəldikcə deyim ki, biz bəzən ata yurdu deyirik, yurt salırıq. Ama bir de deyirik ara vətən. Ya ata yurdu deyirik, ara vətən deyirik. Ata mağaradan çıxır, torpaqda yurt salır özünə. Çünki bu yurdu ata salır, ara yox. Ona görə ata yurdu deyirlər. Ama buradaki uşaq dünyaya gəlir, ana doğur, evlat gətirir. Bu evlat üçün ana yurdu olur bu. Amma ana xalqanlıq dövrü o vaxt güzdür. Amma ana yurdu demirlər heç vaxt. Amma ata yurdu deyirlər. Amma ana vətən deyirlər. Rüstəm Beyrudun bir maraqlı şeiri var. Deyir biz ana dili deyirik. Əslində ata dili deməliyik. Çünki hökmdarlarımızın anası, çox hökmdarlarımızın anası ayrı millətdən olubdur. Ona görə də dilimizi körüyüblər, amma dədə dili təmizdir. Bu, buna əlbəttə eyhamla deyil, çünki dili öyrədən anadır. Ona görə də ana dili deyirik, ana vətən deyirik. Çünki ananın evlatları burada yurtsalır. Amma yurdu salan atadır. Bunu bəzən biri-birinə qarışdırır. Amma heç vaxt ana yurdu deməzlər. Ata yurdu deyərlər, ana yurdu deyərlər. Burada o, ona görə də və ata həmin gecə onun əgər dünyadan köçübsə, onun evlatları mütləq atanın uruhu gəlir, bayramda iştirak edir, görürüm evlatları necə keçirir. Və bayramdan bir neçə gün qabaq bayram günü olmaz, günahdır. Gedib gərək atanın məzarına baş çəksinlər, onu xatırlasınlar, orada bir oxusunlar, məylaqır, onu yad eləsinlər. Ondan sonra o biri günləri bayramlarını keçirsinlər. Amma bəzən bunlar səhv edirlər. İndi də görürsən ki, bayram günü gelirlər, ziyarət edirlər. Bu düzgün deyil. Çünki bayram bayramdır, matəm matəmdir. Bunların hər birinin ölçüsü var. İndi bir də gəlir. Bir də dünyasını dəyişənlər, hər bir il qabaq dünyasını dəyişibsə, bu yeni bayrama çatmır axı, o dünyasını dəyişibdir. Onun qara bayramını keçirdi. Hələ qara bayramı keçirdilər. Bu var, bunda bu da var qatda. Bunları keçirdilər, yad edirlər, xatırlayırlar. Amma deyək ki, su çərçəbməsi, artıq su da müqəddəsdir. İnsanlar həmişə səhər tezdən gedib suya baş çəkib, əlini üzünü yuyub, əgər ürəyində keçənləri əgər deyirsə, yana salırsa, xatırlayırsa, arzu diləri deyirsə, inan ki, bu həyata keçir. Elə bil ki, o su axıb gedir, Tanrıya çatır və onun arzusunu yerinə getirir. Odunla bağlı bəzi.
Odudan bağlı, çünkü birinci dəfə mağarada həyat başlayanda ocaq çatırlar, oradan başlayıb. Bunu iki yolla əldə edib, yani, təbii olaraq. Birincisi budur ki, ildırım çaxıb, ağaçları yandırıb, ocaq olubdur və bundan istifadə ediblər. İkincisi də hətta belə bir rəvayətdə var ki, çoban qoyun otaranda bir qayanın üstündə oturmuş, da özünə də işi gücü yox da qoyun otur. Daşı-daşı belə vuranda bir də baxır ki, da çıngı çıxır. Ötür bunu otdan istifadə edib bunu yandırır. Və həmən daşdan çaxmaq düzəldirlər. Bu çaxmaq da sonralar bunu dəmirdən də, poladdan da düzəldirlər və o daşı həmişə civlədə. Sonraki ta bax bu son bizim 20-ci əsrin ortalarına qədər bu davam elədi. Aqsaqqal kişilər burada gəzdirirdi hamı. Gəlyanı onunla yandırırlar, qov deyirlər, qoyurlar onun üstünə çəkirlər, pambıq da düzəldirlər onu xüsusi. Bax bu daş, bu daş müqəddəs daş hesab olunur. Acıq-acıq. Və hətta toylarda mütləq həmin daşı çıngısıyla gətirir. O yandırırlar, ocaq çatırlar və onun üstündən atırlar ki, ağırlığım uzun qoy keçsin. Bir dəfəli nə varsa o büyüb yandırıb aparsın. Ona görə də ocaq özü də müqəddəs sayılır. Deməli, od almaq çətin deyil də, müxtəlif üsullar var sən deyən kimi. Deyək ki, quru ağaç parçalarını alırlar, daş, çaxmaq daşını alırlar. Odu saxlamaq problemdir. Gələk odu saxlayasın ki, od sönməyər. O problemdir. Və o ataşpərəstlik dinində də bunun üzərində çox işləyiblər, əlləşiblər, eləyiblər. Bu ayrı mövzudur. Deməli, o odun üstündən atlanandakı deyirlər ağırlığım, uğurluğum qalsın. Yəni, bütün keçmişdəki... Dağlara, daşlara keçsin. Bütün keçmişdəki əzablar. Bəli, Sayın Firidun bəy... Fasilədir. İcazə versiniz, bəli. Buyurun, yəni yekunluq fikrinizə. Cümləmi yekunlaşdırıb, fasilə eləyək. Deməli, bir kənardan deyək ki, elçi gəlirsə bir ayrı ölkədən, bu özü ilə infeksiya gətirə bilərdi. Təsəvvür etsən, bir dövlətin elçisidir. Elə bir... Onu xaqanın yanına buraxmazdılar. Onu od qalayardılar, iki od. Bayağı ya üstündən, ya ikisinin arasından keçirdi, onu təmizləyib. Yəni, deyəsən, sürüyə də hansısa xəstəlik düşəndə o üsuldan istifadə edirlər, odların arasından keçirdirlər. Qara mən bir 5 dəqiqə fasilə eləyək, sonra qayıdıb söhbətimizi eləyəriz. Olar? Olar. Bəli, əziz vətənlər, Bahar Bayram mövzusunda söhbətlərimiz qısa fasilədən sonra davam edəcək. Bizimlə qalın.